Qazilər şəhid ailələri və onların övladları üçün Bakıda Fidan Əliyev adlı vətəndaşın təşəbbüsü ilə bayram tədbiri keçirilib. Tədbirdə qazilər, şəhid xanımları və övladları, musiqili qonaq və uşaqlar üçün klon iştirak edib. İlk öncə hər birinizi salamlayıram. Başqa siz olmaqla, Allah sizin özünüzü izin edəsin. Sizin kimi sahibə kimi həzət işinizdə hər birinə dərin təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah'tan benim bir arzum var ki, hiçbir zaman şehitlerimizi unutmayalım. Şehitlerimizi, ben her zaman evde de deyirəm ki, bugünkü günü bizim burada evimize gitmemizin sebepkarı var. Biz onu hiçbir zaman unutmayalım. Biz unutsak Allah bizi hiç zaman bağışlamaz. Allah'tan arz edirəm ki, hiçbir zaman biz bu hisleri yaşamayalım. Dünyanın salamat olsun, vətənin salamat olsun. O qəhrəmandır. Gişmə yanımızda olmasa da sən. Malı mənzimə qalacaqdır. Atam sən sənə ayrı edir. Ölməsə qədər bir qəhrəmandır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları inşallah ki, cənnətdir. Bəli, bəli. Qarşılarında baş əyirəm, yəni. Onlar həyatlarından keçdilər ki, yəni evlatları atasız qalmasın, yəni Azərbaycanın. Biz onlarsız qaldıq ki, yəni bütün Azərbaycanın evlatları atasız qalmasın. Hər zaman mən vurğuluyuram ki, evlatlarıma ki, sizin atanız cəsur olub, qeyrətli olubdur, vətənini sevibdir, qaçmayıb, qorxmayıbdır yəni. Onlar da ataları kimi inşallah böyüsün, atalarının yolunu davam elətdirsin. Şərəf veririz mənə, çox sağ olun. Mən sizlərin qarşınızda baş əyirəm. Allah bizim gözəl balalarımızı qorusun. Balalarınızın xeyir işində gedirəm. Heç bir təmənnə gütmədən mən özüm şəxsən özümə cavab edirəm. Böyük məmnuniyyətlə iştirak edəcəm. Hər kəsin borcudur. Belə yerlərdə görünün, çünki o böyük toylarda hər kəs görünə bilər. Mən də başda olmalı. Qürur verici bir gündə canım qədər sevdiyim Azərbaycan xalqının şərəfinə Azərbaycan musiqisinə başlayırıq inşallah. Sonra gözəl balalarımızı rəqsə dəvət edəcək. Azərbaycan səslənir. Tədbir Azərbaycan himni sədaları altında yekunlaşıb.